yatmalarının əzizlərinin ünvanına səslənir. Biz də bu gözəl məkanda, bu gözəl ocaqda, Ay Işığı Şadlı Sarayında məmniyyət hissi ilə onu ürəkdən təbrik edirik. Söylə instrumental ansamblı, Söylə ansamblı artıq öz möhürünü vurub, öz imzasını atıb. İsmail qardaşım, Ağdaşım fəxri vətəndaşı, bizim dəyərli sənətçimiz öz səsi ilə, sədası ilə, sevgisi ilə və bütün musiqiləri ilə bu günlərin bu ocağa xoşbəxtlik diləyir. Mən təşəkkür edirəm Salih müəllimə, Karmon alətinin mahir ifaçısı, bizim dəyərli dostumuz, dəyərli əzizimiz, İsmail qardaşımın valideyni bu günlərin bax bu sevgi ilə, bu coşku ilə, bəli, Söhbət Baba başda olmaqla bütün doğmaları ürəkdən salamlayıb təbrik edir. Valeh Balbarmaq, Valeh öpürəm səni. Sənin sayəndə biz ucalırıq, sənin sayəndə biz qürurlaşırıq. Sintez alətinin mahir ifaçısı bizim dəyərli sənətçimizə biz təşəkkür edirik. Valeh, öpürəm səni, bağrıma basıram. Vüsal qardaşıma təşəkkür edirəm. Vüsal, Allah sizi var eləsin, Allah sizləri qorusun. İlkin qardaşıma təşəkkür edirəm, Tanrı sizləri qorusun. Mevlam, Nur şəhəri Mingəçevir, bravo, öpürəm, bağrıma basıram. Simli alətlərin mahir ifaçısı, təşəkkür edirəm Telman qardaşıma. Səs rejissorumuz İsfəndiyar abi, təşəkkür edirəm. Ay Işığı Video Studiyası, bravo Səbi qardaşım, Allah sizləri var elə. Videosunu Salihə təşəkkür edirəm. Murad Dəmirov, bizim sosial şəbəkədə müziklərimizi canlandıran eşq olsun. Və mən qonaqlarımıza bir şeyi nəzərə çatdırım ki, İsmail bizim mavi ekranların bəzəyidir. İsmail öz trend musiqiləri ilə nəinki Azərbaycana, artıq Avropaya, xaricə çıxış edir. İsmailin sosial şəbəkədə 17 milyon izləyicisi var. Ağdaşın qüruru. Bravo, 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 bravo. Təşəkkür edirəm, mənim əlində var olasınız. Allah canı sağlığı versin. Təbii ki, hamımızın tanıdığımız, təqdimata ehtiyacı olmayan bir insan, bir ziyalı insan. Məhər müəllim Şuşalı, Allah sizləri var eləsin. Mən sizdən bir şənliyi paylaşmağı, aparmağı özümə qürur duyuram. Allah can sağlığı versin. Gələn qonaqları salamlayıram. Hər kəs xoş gəlib, səfaları gətirib. Bəyimizə, gəlinimizə uzun ömür, can sağlığı, xoşbəxtçilik arz edirəm. Bütün subaylara belə gözəl toylar qismət olsun, nəsib olsun. Amin söyləyirəm. Öz qrupum adından, Söylə İnstrumental Ansambl adından hər kəsə salam olsun deyirəm. Və toylara gələk deyirəm. Allah can sağlığı versin. Allah bir daha şəhidlərimizə qəni qədər rəhmət eləsin. Qazilərimizə aziz şəfa versin. Amin. Balam görmüşəm, sevmişəm, İstərəm səni, edim nə çarəyəm. Görmüşəm, sevmişəm, İstərəm səni, edim nə çarəyəm. Evlərin dalga, evlərin dalga, qayadan baxanlara, qayadan baxanlara. Sənsiz keçən günləri, sənsiz keçən günləri, gəlməz heç bir zamansa, gəlməz heç bir zamansa. Gəlmişəm, sevmişəm, istərəm səni, edib nə çarəyəm. Görmüşəm, sevmişəm, istərəm səni, edim
nə çalar. Görmüşəm, sevmişəm, istərəm edim nə çalar. Sağ ol, Ətirma. Eşk olsun, ben deyərəm, var olasam. Sağ ol. Verərdilər. Əslinin dərdindən ölən Kərəmi elə yerindəcə güllələrdilər. Yerindəcə güllələrdilər. Dəydi daşlara. Sevginin qılıncı dəydi daşlara. Kütləşdi, ucunda kəsər qalmadı. Leylidən Məcnundan əsər yazdılar. Onların eşqindən əsər qalmadı. Xəyanət son zaman düşübdü dəbə. Xəyanət son zaman düşübdü dəbə. Eşqi öldürüblər, sevgi məhv olub. Özü də yaxşı biri sul tapıblar. Deyirlər bağışda, adi səhv olub, adi səhv olub. Gəl Şalma İsmail, gözəllər gözəl. Gəl Şalma bizlər, gözəllər gözəl. Gözüb gözür gəlmiş balam falan, gözəllər gözəl. Çəkir əzizim güldəridən. Ay məhər mənim güldərib çiçəkdəridən. Bu
güzel şen musiqiləri qonaqlarımız üçün, bəyimiz gəlimiz üçün göndərirəm. Hey! Oh,